incə çox məhiss oldum. Mən də gördüm e, sosial şəbəkələrdə o toyu, toyda Əbil Məhəmmədovun bir yaltax çıxışını e, baxdım və digər parlament intellektualının orada oturmasını gördüm. Və mən bunu ölkə prezidentinə əzələ nümayişi kimi qiymətləndirdim. Ona görə e, bu həftə e, Nazirlər Komitənin yanında bəlkə də rəğəcan və qanunlu var, qərar var və bu ərəfədə heç kim e, toyələ məcəzə vermirlər. Necə olur şu bir necə olur ki başqalarının evində 3 nəfər, 5 nəfərlə yığılıb bir də e, nəşan düzüyü taxanda sıradı tökülüşürlər, tutullar aparılır cərmərlər amma Ramiz Mehtiyev bu gün ölkə prezidentinin qolduq qayda-qanunlara, Nazirlər Komitəsinin e, qərarıxan qoyduğu qayda-qanunlara riayət edəmlər. Bu o deməkdir ki Ramiz Mehtiyevin 1 metr yumundan öncə verdiyi müsaitə də əzələ nümayiş etdirildi və bu da onun davamıdır. Buna görə də ədiv bu absurd onları bu səhildə çox ciddi araşdırmalar aparsınlar. Ramiz Mehtiyev təcili həbs edilməlidir. Ramiz Mehtiyev ölkəni qarışdırmaq isturamız. Mehtiyev bununla demək istəyir ki, mən prezidentin qərarlarına tabe olmuram. Bu ölkədə mənəm. Bağdadda çorxalsa Azərbaycanlı və mə Ramiz Mehtiyev fərdə mənim ətrafımdır. Mənim ətrafımda olan ə davranışlar. Məsələn, Rəşid Meykibeldə Rəşadın tutulmasını həzm edə bilmir. Eldar Əzizovlarımız Meykib cənab prezident İlham Əliyevin son vaxtlar apardığı uğurlu işlərə dözə bilmir. Ona görə də Rəşad Meykib hökumətin içində bir hökumət yaratmaq istəyir və yaradıb da. Buna görə də mən düşünürəm ki, bu ölkədə e, qarışıq saxmaq, ölkədə dövlət başçısının nüfuzuna xələl gətirmək, ölkə başçısını yəni saymamaq hakkında aşaramazlıq e, nümayiş etdirməsi. Mən də düşünürəm ki, ölkə prezidenti çox güclü, qüdrətli. Arxaldan e, xalq onun arxasında durması artıq bu bir belə dəyişiklik nümunədir, bir belə e, faktdır. Buna görə də cənab prezident özünə qarşı tədbirin görülməsi. Orda vəsfəllərdən kim iştirak edibsə, təcili vəsaitlə azad edilməlidir kimi e, digər sahələrdə işləyənlərinə səriəti sağlamlıq təmin edilməlidir və orada toy bəhanəsi ilə hansı şəhərlər yeni dostlarla ətrafında. Orda ara məsafəsi gözlənilmir, heç birin maska taxılmıbdı. Bu yaylar videolarda biz bu necəsini görmədik. Ona görə də mən düşünürəm ki, mənim bir neçə gün öncə, bir həftə bundan öncə e, başqa bir televiziyada, internet telekanalında etdiyim çıxışlar bir daha cəldöz təsdiqidir və mən bunu e, çox açıq bir mərhətam. Mən ölkəni dövlətçiliyimi hər şeydən üstün tutan, dövlət başçısının apardığı siyasəti həmişə dəstəkləyən bir insan kimi və bu dövlət başçısına olan bu etimadlıqı qəbul edə bilmirəm. Bu xalq arasında ıı, çox böyük nə razılıq yaradıftı çox böyük e, belə də bir dövlət başçısına qarşı bunlarda bunlar çalışırlar ki, insani hüquq şəraiti yaratsınlar və ona da tisman mail olurlar. Və xalq da deyirsiniz, cəramız mühitəfə bata bilmirlər, digərlərinə bata bilmirlər elə biz yersiz cəmaatı bu günə qoydular. Ona görə də cəramız mühitəfə apardığı bu ə, hərəkət etdiyi bu hərəkət dövlət başçısının əliyinə olan şlərnd bir addımdır və buna qarşı tədbir görülməlidir. Respublika mühafizə orqanları buna təşərrüh edirəm. Hesb prokurorluğu bu halda cinayətçi qaldırılmalıdır və qorxmadan, çəkinmədən kiminə məsul olmaq dövlət başçısı, cənab canan biləhəməliyevin belə dəyişik, qeyrətsinə onu təşrimə şərtlərində dövlətin təşrim çəkməvlər. Ramiz Məktiyev artıq qırmızı xəttə keçir və onun özü də Türkiyənin bu günləri musayibə verir deyə mənə dövlətdən sual verir. Sən kimsənsən, sən dövlətlərlə danışırsansan, sən bu ölkəni dağıdırsınız, talan edirsiniz bu ölkədə, ölkəni gətirib bu səviyyəyə çatdırıbsa dövlət başçılığına xəyanət eləyirsiniz, xəyanət şebekəniz açılır və bu asurmaya da onlar dözə bilmirlər və buna da çalışırlar ki, bir inamsızlıq mənzili yaratsınlar və ona da qismədən nail olurlar. Mən də çox təəssür ötürəm və eşitdim ki, cənab prezidentin özü də buna gəti özməy bəyin bildirsin və o sözüm demədir ki, hələ ölkədə e, mənim dediyim deyil, Ramiz Məktəbin dedikləri yox. Hafizbəy, o orada e, hakimiyyətə e, belə deyim, ən yaxın adamlardan biri. Cəvş Novruzun iştirakına necə baxırsınız? Ola Cəvş müəllim, mən bilmirəm. Mən də belə he də demişəm. Dəndi də bəzən xətimədər yəni şə prezidentin bu dafi yani. analiz. Ya belə göründü ki, indi çalışmalım bu janab prezidentin divanımız mətbuatı haqqında dedikləri, fikirləri qulaq ardına vururda, çeşəmdədə bir müsahibə verdi ki, onun əlindən öfandı, nəvəlim onun ağayranlar indi onun haqqında danışırlar, amma bu çox yanlış fikirdədir. Xanımın da özü də orada iştirak etməsi bu dövlət başçısına qarşı sayğamazlıqdır. Davaz birinci xanımı birinci vitsi prezidentə qarşı çox böyük sayğamazlıqdır. Bunda belədirsə ki, ya bunların üzdə bir söz deyib dalda bir şeydir. Məncə də şey elə biz vətənn sevərlər, dövlətini sevərləri orkestr salıb oynadırlar. Mən elə bundan mə başım çıxmadı. Yəni yunan Azərbaycan partiyası da hər halda düşünməlidir. Yəni yerdə Azərbaycan partiyasının özü ona bu deyirlər ki, bəs e, karantin dövründə qanunlara hətta savaşmalı, özün milli məscədə qərar e, qəbul etdirmək istədi ki, daha da sərtləşdirilsin. Birinci gözləndən yapışmaq lazımdır. Ona görə də mən hakimət baxımında olan bu cür e, belə belə anormallığı dəvələdə bilmirəm. İndi biz çox şey bildik. Mumsaça bilmirik. Yaxı istəmirik dövlət başçısının xətirinə hər şey zəhər də olsa içirik. Amma bu fac fac da görüşəm deyil. Bunu biz özümüzdən iradə edəmədik. Orda e, yailıftı, orada oturuşunu göstərirlər, duruşunu göstərirlər. İstəməzdik ki bu hallar təşərr olsun. Belə bir, bir də hal təşərr olsa görürük biz çox ciddi faclarla çıxış etməli olacağıq. Həmdəs yaşışmalıq gərək bu orda olmayaydı. Mən belə düşünürəm. Hazırda mənim avəz son sualım. E, Orda Abel Məhərrəmov belə bir ifadə işlədir ki, Ramiz Mehdiyevə e, tərif yağdıraraq deyir ki, bütün e, Azərbaycanın bütün uğurlarının arxasında siz dayanmısınız. Onun bu fikrinə münasibətiniz? E, Abel Məhərrəmov düz deyir. Ramiz Mehdiyevin uğurları ölkədə korrupsiyanın sıxlandırılması sonra abil müəllim məsələn e, xarici da şampan zavodu, araq zavodunun, çaxır zavodunun e, təşənn verməsi. Məsələn biz Qərbi Azərbaycanlılar arasında e, yaltaq insanlar yoxdur və Qərbi Azərbaycanlılara qarşı Ramiz Məktiyev həməşə xəyanət negativ. Bizə çox təsir düşür ki, bizim aramızda Abil Məhərmanov kimi cəhatlar gedib e, o cür e, toş deyir. Ramiz Mehdiyevə heç bir xidməti yoxdur. Ramiz Mehdiyevin xidməti olub ki, Azərbaycan dağlıq Qarabağ torpaqlarının itirilməsində e, işğalçıların həmişə yanında durubdur. Ramiz Mehdiyevin xidməti ondan ibarət oluşur ki, Respublika da bucuna gedər qanunsuzluğu, ondan sonra Azərbaycanda hüquq kitabları tam nədir? Ramz Mektiev xidmətləri ondan ibarət olur ki, ölkədə korrupsiya qarşı mübarizə idarəsinin belə deyək, prezident aparatında o e, belə e, kuratorluq edirdi. O respubikada korrupsiyağını səhləndiribdi və müəyyətlərlə pul yuyurdu. Ramz Mektievin Rusiyanın e, çəçevə tənasditdir. Rusiyaya işdir. Ermənlərlə qohum olursan, həmişə bu. Əcəlbəli Məhəmməd bunlar nəzərdən keçibsə, çox təəssüfkar bir Məhəmmədov kimi bizim yerimiz var və biz öz yerimizə açıqsa deyim, Davud müəlliminə müraciətlərim var. Mən istəməzdim ki, Əbil Məhəmməd bu dərəcədə özünü alçatsın. Bu dərəcədə Ramiz Mehtiyev kimi bir ə, belə dəyək dövlət başçısına xəyanət edən bir insana qarşı ə, belə bir təriflər versinlər. Onda belə sözü ki, cənab prezident ə, bu 5-ci kolonun bu rəhbərləri haqqında dedikləri düzdür. Yəni biz bunu başa düşə bilmirik və düşünürəm ki, Əbil Məhəmməd hər halda peşman olacaq ki, bu yaltaxlıqımla Ramiz Mehtiyevdə vəzifələri ona heç bir əlası şey deyil. Əslində Qarabağ Azərbaycan arasından düşdü və Qarabağ Azərbaycanlılar həmişə dövlət başçısı Əli Əliyev və onun ata-sü rəhmətli Heydər Əliyevin siyasi kursunu dəstəkləyən adamlar oldu. Bizə heç vaxtlarımız Məktiyev Qarabağ azədəşmirəm Qarabağ Azərbaycanının həmişə qanını sormamağa, onu belə də türmələrdə hamısını yatdırmağa məhəl olmuş bir insandır. Bu Qarabağ Azərbaycanlara düşman olubdu. Buna görə də biz Ərəmiz Məktiyevin Abid Məhəmmədov haqqında gəlir. O cür e, yaltaqçasına şeir deməsi, toş deməsini biz qəbul etmişik. Mən e, Abid Məhəmmədov ha, bunu Abid Məhəmmədov mən bunu gözləmirdim və çox təəssür keçirdim. Ramiz müəllimsiz, xidmətiniz bizə böyük qiymətləndiririk. Çox böyük. Hər şey biz, burada biz kimiyik, bir qada adamlar övərsiniz. Xalqımız böyük qiymətləndirir. Millətimiz böyük qiymətləndirir. Bax bu oğulların həyatə keçilməsində bu praktiki addımları siz rəhbərlik edirsiniz.